Uşaqlıq yolu elastik bir orqandır. Çətinləşmiş doğuşlar, iri döllə doğuşlar sonrası yaşla əlaqədar olaraq, bəzən də sırf hamiləlikdən sonra vagina öz əvvəlki vəziyyətini itirmiş olur. Qadınlar bizi ən çox hansı şikayətlə müraciət edirlər? Sidi qaçırtma, qəbizlik, cinsi əlaqə zamanı diskomfort kimi şikayətlərlə müraciət edirlər. Bunların aradan qaldırılması üçün bəzən xüsusi növ şamlar, dərmanlar istifadəsini soruşurlar, amma bunların heç birini tövsiyə etmirik, çünki bunlar vaginal floranın pozulmasına səbəb olurlar. Aradan qaldırılmasının ən effektiv üsulu cərrahi üsuldur. Əməliyyat sayəsində vaginanın əvvəlki vəziyyəti tamamilə bərpa edilmiş olur. Əməliyyat vəziyyətin dərəcəsindən asılı olaraq 1 saat, 1 saat yarım müddətində çəkə bilir. Xəstə bir gün xəstəxanada yatır, ertəsi gün evə yazılır. Oturma qadağası etmirik, sadəcə cinsi əlaqə üçün bir pəhriz gözlənilir, 2 ay sonra cinsi əlaqəyə icazə verilir.